vaxtınız xeyir. Yeni həftədə xoş gördük. Problem varsa, problem yoxdur deyib başlayırıq. İşıqlandırdığımız problemləri isə siz müəyyənləşdirirsiniz. Necə? Əlbəttə ki, proqramımıza etdiyiniz müraciətlərlə. Müraciətlər yoluna gəlincə, işıqlandırılmasını istədiyiniz problemləri poçt ünvanımıza məktub vasitəsilə göndərə bilərsiniz. Ünvanımız isə Bakı şəhəri Nərmanov rayonu Əhməd Rəcəbli küçəsi 221-dir. Yazdığınız məktublarda işıqlandırılmasını istədiyiniz problemlə yanaşı şəxsi məlumatlarınız da yer almalıdır. Yəni, ad soyadınızı, telefon nömrənizi və şəxsiyyət vəsiqənizin nömrəsini qeyd etməyiniz önəmlidir. Eyni zamanda qaynar nömrəmiz də xidmətinizdədir 055-510-0202 nömrəsinə WhatsApp vasitəsilə işıqlandırılmasını istədiyiniz problemləri göndərə bilərsiniz. Müraciətiniz həm mətin, həm video, həm də səs yazısı formatında ola bilər. Beləliklə, bugün də ünvanladığınız bir neçə şikayəti sujet halında görmək imkanınız var. Əvvəlcə onlarla qısaca tanış olaq. Qaraçuxurun çoxsaylı problemləri sakinləri dilə gətirdi. Yevlaxın qoyun binəsi kəndinin sakini bələdiyyədən niyə narazıdır? Problemdə bərbad vəziyyəti işıqlandırılan parkın təmirinə başlandı. Qaraçuxur qəsəbəsi Şimal Yaşayış Massivinin sakinləri yol problemi ilə bağlı verilişimizə müraciət etmişdilər. Əməkdaşımız İlkin Abbas deyilən ünvana gedəndə başqa problemlərlə də qarşılaşıb. Sakinlərin problemlərini dinləyən müxbirimiz əlaqədar qurumlara üst tutub, onlardan cavab almağa çalışıb. Problemlərin həllinə gəlincə, ən yaxşısı sujeti izləyək. Buranı biz girib təmizləməyə də əziyyət çəkirik, qorxuruq. Məsələn, qamışlıqdır, zibillikdir, it var, krisa var, hər şey var. Nə axtarsan, burada taparsan. Keçilməz yollar, antisanitar vəziyyət, sahibsiz itlərin yaratdığı real təhlükə. Xülasə, problem verilişinin növbəti dayanacağı, problemləri bitib tükənməyən Suraxan rayonu Qaraçuxur qəsəbəsinin şimal yaşayış masividir. Çəkiliş qrupumuzu görən sakinlər ürəklərinin dolu olduğunu dedilər. Buradakı problemləri elə onların dilindən eşidək. 15 ildir gözləyirik ki, burada bir şərait quracaqlar bizə. Uşaqlarımız yağış yağan kimi palçıq dizimizə çıxır. Maşınlarımız 3 gündən bir xarab olur. Yəni o elə bir şəraitdir ki, 21-ci əsrdə görün biz nə şəraitdə yaşayırıq. Burada yəni maşınlar körlənir bu bir. Mən özüm elə neçə dəfə ayağım büdürüb bu çuxura düşmüşəm işdən gələndə bu iki. Uşaqlarımız oynaya bilmir, harasa məktəbə gedə bilmir, palçığın içində qalırıq. Yolumuz pis gündədir. Asfalt yoxdur. 21-ci əsrdə hələ bizim küçədə Bakı şəhərinin Qaraçuxur qəsəbəsində asfalt yoxdur. Burada dəfələrlə uşaqların oyun meydançası onsuz da yoxdur. Ən böyük problemdir, bax, yay ayıdır. Asfaltın olmaması, burada uşaqların yıxılmağına, evdə pəncərəni aça bilmirik. Pəncərəni açan kimi bütün toz, duman qatılır hamısı. Bir dənə maşın buradan keçəndə ondan sonra burada tozdan dayanmaq olmur. İkinci uşaqlardır, bax, özünüz görürsünüz ki, çıxırlar. Onsuz da oyun meydançası yoxdur. Biz hələ oyun meydançası istəmirik. Ən azından istəyirik ki, düzgün 21-ci əsrdə bizim yolumuz olsun. Ərazidə yaşayanlar burada hökm sürən antisanitar vəziyyətdən də şikayətçidirlər. Onların sözlərinə görə yaşadıkları küçə sahibsiz itlərin məskəninə çevrilib. Bura baxın, qamışlıqdır. Gecələr buradan, ümumiyyətlə, uşaqlar biz qorxuruq uşaqları bura çıxartmağa da. Özümüzü dəfələrlə itlər gəlir, yatır bu qamışlıqda. Bura asfalt döşənsə, yol hamarlansa, düzəlsə, it gəlib burada yatmaz. Bədbəxt hadisələr də olur, dəfələrlə uşaqlar qorxurlar, məktəbə gedə bilmirlər. Bir dəqiqə bura gəl, oğul, bax, məktəb şagirdidir. Qoyun bir bu uşaq özü desin. Deyilən, sözünü desən də. Mən özüm də şəxsən bu məktəbə gedərkən çox əziyyət çəkirəm, hətta sahibsiz itlərdən dolayı da. Sahibsiz itlər hər zaman mənə görəndə sanki elə bil, mənə elə bil düşmançıqları varmış kimi mənə öləsiyə dişləməyə çalışırlar. Hələ bir dənəsi var ki, məhlədə çox böyük itdi, özü də mənim dalıma çox pis düşmüşdü, mənə az qala dişləyəcəkdi. Özümü güclə qurtarmışam, məktəbə də gedərkən həmişə yağış yağanda palçığın altında qalmışam. Palçıq burama qədər gəlibdi, güclə məktəbə çatdıra bilmişəm özümü. Müəllimələr də əsəbləşəndə deyirəm ki, müəllimə, biz burada qalmışam. Anda artıq bunu neyinə bilərəm? Bax, bura bir dəqiqə zəhmət olmasa bura buyurun. Bax, bura qamışlıqdır. Nə qədər təmizləyirik. Gətirirlər. Bəli, pul verirlər. Gələn gedən də bu qamışlığa görə zibili tullayır bura. Zibili biz yığırıq, aparırıq. Gələn gedən zibilləri tullayır bura gedir. Yəni, bərbad vəziyyətdədir. Müsahibim Siyasət Babayeva isə hər gün evinə gedib gəlmək üçün yol olmadığından qamışlığın arasından keçən borular üzəri ilə hərəkət etmək məcburiyyətində qalır. İlanlar, siçovlar,
yollar, quduz itlərin məskunlaşdığı qamışlıq ərazisindən keçən zaman Siyasət Babayevanın vəziyyətini təsəvvür etmək çətin olmaz. Bizim bu 16-cı döngəmizin vəziyyəti çox ağırdı bala. Yollarımız bu vəziyyətdə. Axşam oldu, hamı bura zibil atır, itlər yığışır. Gedib gələ bilmirik, yollarımız uzaq, küçələrimiz pis vəziyyətdə. Nə bilim, belə də yaşamalı yanı qəsəbə döyür bura. Axşamlar heç biz adicə çörək almağa çıxa bilmirik. Yəni, sahibsiz itlər çoxdur burada. Zibilə yığışırlar, zibil qutuları yoxdur. Ona görə də biz çox çətinlik çəkirik, əzab çəkirik. Məsələn, qorxuruq yola çıxmağa, gedib gəlməyə. Burada mən 4 dəfə yıxılmışam, paraliş keçirmişəm. Bir dəfə də yıxılanda 2 dəfə qolum qırılıb. İndi iki pislərdir, hələ hal-hazırda özümü yaxşı idarə edəmirəm. Buranın gedib gələndə yıxılıram. Bu yol düzəlsəydi, mən də belə yıxılmazdım, paraliş keçirməzdim. Qaraçuxurun ürəyi dolu sakinlərini dinlədiyindən sonra üst tutduq ərazi üzrə məsul qurum olan Qaraçuxur qəsəbə bələdiyyəsinə. Bələdiyyə sədri sakinlərin haqlı narazılıqları ilə bağlı müsahibə vermək istəmədiyini bildirdi. Siz bu haqlı münasibət bilərməsiniz. Biz dəfələrlə yəni, ərazi üzrə cavabdəyik, bu həm kənd bələdiyyəsidir, həm də ki, üzrə qəsəbə nümayəndəsi yaxınlaşdı. Burada isə çəkiliş qrupumuza heç qapını da açan olmadı. Bir sözlə, ərazi üzrə məsul qurumlar sakinlərin probleminə olan laqeyd münasibəti çəkiliş qrupumuza da göstərdilər. Bundan sonra Suraxanı rayon icra hakimiyyətindən münasibət öyrənmək qərarına gəldik. Suraxanı rayon icra hakimiyyətinin rayon təsərrüfatı şöbəsinin müdiri Mehman Hüseynov mövcud problemlərin həlli məsələsinə aydınlıq gətirdi. Qaldırılan məsələ ilə bağlı vətəndaşların müraciətinə əsasən Suraxanı rayonu Qaraçuxur qəsəbəsi Şərq yaşayış sahəsində asfaltsız küçələrin asfaltlanma məsələsinə gəldikdə Suraxanı icra hakimiyyətinin tərəfindən Bakı şəhər və ətraf qəsəbələrin sosial-iqtisadi inkişaf proqramı 2019-23-cü illərin dövlət proqramına salınıb, həmin işlər mərhələli şəkildə görülür və bu ildə də həmin döngələrdə asfalt işi nəzərdə tutulub. Sahibsiz itlərə qayğı mərkəzinə müraciətlər olunur və həmin mərkəz tərəfindən rayon ərazisində sahibsiz itlər yığılır. Antisanitar vəziyyəti ilə bağlı mütəmadi, yəni həmin məsələ diqqətimizdə saxlanılır. Məişət tullantıları Bakı Şəhər Mənzil Kommunal İdarəsi tərəfindən, eyni zamanda müəyyən qəsəbələrdə Suraxanı rayon Mənzil Kommunal Təsərrüfat Birliyi tərəfindən və bələdiyyələr tərəfindən məişət tullantıları yığılır və təmizlik nəzarətdə saxlanılır. Sakinlərə vədlər verildi. İndi qalır onları həyata keçirmək. Qaraçuxurun çuxurlu yollarının tezliklə təmir olunacağına ümid edirik. Növbəti şikayətimiz Yevlax rayonunun Qoyunbinəsi kəndindəndir. Məxmər nənə torpağını suvarmaqda çətinlik çəkir. Bunun günahını isə yerli bələdiyyədə görür. Bölgədəki əməkdaşlarımız Məxmər nənənin probleminə işıq salmağa çalışıblar. Yevlax rayonunun Qoyunbinəsi kənd sakini Məxmər nənənin ən böyük arzusu həyətindəki yaşıllığın sayını artırmaq, yeni ağaclar əkməkdir. Amma bu adi görünən arzu indi onun üçün əl çatmaz olub. Səbəbinə keçməmişdən əvvəl qeyd edək ki, Məxmər nənəyə məxsus torpaq ona anası Gülövşə Əliyevadan qalıb. Bu torpaq illərlə ailənin dolanışıq vasitəsi olub. Amma bir neçə ildir ki, torpağın suvarılması müşkülə çevrilib. Belə ki, suvarma kanalı keçən ərazi Qoyunbinəsi kənd bələdiyyəsi tərəfindən hasara alınıb. Mənim torpaq sahəmin yanında bələdiyyənin torpağı var. Bələdiyyənin bu torpağını bələdiyyə çəpərləyib. Mənim ora keçməyəmə icazə vermir. Mən də oradan su götürürəm, ağaclarımı suluyuram, ondan sonrasını əkib becərirəm. Deyirəm, verin bana, heç biri mənim çıxışım ərzəmə əhmiyyət vermədilər. Məni get-gələ salıblar. Gedirəm, gəlirəm, bir nəticəsi yoxdur. Məxmər ana bələdiyyənin ixtiyarında olan həmin torpağı da dövlət rüsumunu ödəməklə almaq istəyir. Amma onun iddialarına görə müraciətinə baxılmır. Almaq üçün rüsum pulunu da keçirirəm. Mən ağaclarımı suluyum, əkim becərim, ondan sonrasına yeni ağaclar əkim, buna bax, hamısı böyükkən koludur, mümkün deyil. Məxmər nənənin probleminə kənd bələdiyyəsinin müavini Asif Sarıyev aydınlıq gətirib. Sözü gedən 3 sot ərazini bir neçə vətəndaş istədiyinə görə həmin ərazini hərraca çıxardacaq. Bu yaxın günlərdə sənədlər demək olar ki, hazırdır.
həmin hərraşda müvafiq birilən şəxsə həmin 300 torpa sahəsi bələdiyyə tərəfindən veriləcək. Yəqin ki, mübahisəli torpağa ən çox haqqı çatan şəxs sahib olacaq. Sahibinin kimliyindən asılı olmayaraq, onun bütün ətraf ərazilərinin su ilə təmin olunmasına imkan verəcəyinə də inanmaq istəyirik. Axı yaşıllıq ancaq bir adamın dolanışığı demək deyil, həm də bütün insanların oksigen mənbəyidir. İşıqlandırdığımız problemlərin tezliklə həll olunması ilə bağlı sujetlər təqdim etmək verilişimizin ən ürək açan hissəsidir. Yəqin ki, şikayətlə bizə müraciət edən tamaşaçılarımız da tezliklə öz problemlərinin həlli ilə bağlı sujet izləmək istəyirlər. Hələlik isə müxbirimiz İlkin Abbasın ötən həftə işıqlandırdığı problemin həlli ilə bağlı materialı izləmək imkanımız olacaq. Bu, Ekoland adlanan, amma adı ilə tərs mütənasiblik təşkil edən parkın probleminin həlli ilə bağlıdır. Sabunçu rayonu Ramana qəsəbəsində yerləşən Ekoland parkında yenidən qurma işlərinə start verilib. Bu, həmin parkdaki ötən günə dək burada parklıqdan əsər əlamət qalmamış və ərazidə yaşayan sakinlər Real TV-nin problem verilişinə müraciət edərək ərazinin abadlaşdırılması üçün real şəraiti işıqlandırmamızı istəmişdilər. Nəticə də özünü çox gözlətmədi. Sabunçu rayon və Bakı şəhər icra hakimiyyətlərinin birgə təşəbbüsü ilə parkın əvvəlki vəziyyətinə qaytarılması işlərinə dərhal start verildi. Ərazi Bakı yod zavodunun Roman istehsal sahəsi olmuşdur və 2014-cü ildə Fövqəladə Hallar Nazirliyi tərəfindən Cənab Prezident İlham Əliyevin Bakı şəhər və qəsəbələrin sosial-iqtisadi inkişafına dair proqramında əsasən bura abadlaşdırılmışdır, park salınmışdır, müxtəlif növ ağaclar əkilmişdir və attraksionlar quraşdırılmışdır. Lakin özünüz də görürsünüz ki, hiss edirsiniz ki, burada 65 min kvadrat metrə yaxın ərazidə bir o qədər də göl sahəsi vardır və bu göl sahəsi də Sabunçu qəsəbəsi, 4 qəsəbəsinin məişət tullantılarının kanalizasiyasının bu gölə axıdılır və burada park olmağına baxmayaraq ifunət illəri yayılmışdır və əhalinin burada istirahət etməsi biraz problem yaratmışdır və bu baxımdan da Sabunçu rayon Bakı İcra Hakimiyyəti və Sabunçu rayon İcra Hakimiyyəti ilə birlikdə bugün biz gördüyünüz kimi bu parkı abadlaşdırma işləri aparılır. Deməli, parkda qurulmuş ağaclar çıxardılır və özünüz də görürsünüz ki, bu attraksionlar artıq pas atmışdır və bu da onu göstərir ki, yəni bu ərazi radioaktiv maddələrlə hələ də torpağın altında olduğu görünür. Buna baxmayaraq biz yenə bu əraziyə deməli müəyyən səviyyədə torpaq sahəsi verilir. 10 gün müddətində abadlıq işləri qurulandan sonra əhali gəlib istirahət edə bilərlər burada. Abadlıq işlərinə ağır texnikalarla yanaşı xeyli işçi qüvvəsi də cəlb edilib. Ekolentdə qurumuş ağaclar yenisi ilə əvəzlənir, attraksionlar isə işlək vəziyyətə gətirilir. Ümumilikdə bu parkın ərazisində səhər saatlarından başlayaraq 500-dən çox ağac əkilib və gün sonuna kimi 1000-dən çox ağacın əkilməsi nəzərdə tutulub. Bu günləri biz torpaq yayılmışıq, bu günləri 500 ağac əkmişik. Gün ərzində də 1000 ağac əkmək planlaşdırmış bu günlərə. Sabunçu rayon icra hakimiyyətinin nümayəndələrinin söylədiyinə görə də çox yaxın zaman kəsiyində bu parkda abadlıq işləri bitəcək və bu park əsaslı şəkildə təmir olunduqdan sonra yenidən sakinlərin istifadəsinə veriləcək və biz də problem komandası olaraq bu parkın yeni halını, təmirdən çıxmış halını çəkib sizlərə göstərəcəyik. İşlər sürətlə davam etdiyindən əminliklə demək olar ki, yaxın günlərdə burada ekoloji tarazlıq bərpa ediləcək. Başqa sözlə, park adının haqqını verəcək, sözün hər iki mənasında. Sabunçu sakinlərinin də istədiyi elə budur. Ümid edirik ki, hər buraxılışımızda sizə təkcə problemləri yox, onların həllini də nümayiş etdirəcəyik. Bugünlük isə bizdən bu qədər. Siz isə işıqlandırılmasını istədiyiniz problemləri poçt ünvanımıza göndərə bilərsiniz. Qaynar xəttimiz də xidmətinizdədir. Görüşmək ümidi ilə hələlik.